bir böyük kimi səni çağırmışam ki bura, məsləhətlər verim. Hə, hə, başıma ağıl, bir böyük kimi deyirəm də, insan kimi otur xaç eləm. Hə, başa çıxdım. Hormat, mərifət. Hə, buyur. Əsgər gedirsən, hə, hə, sağ çətin bir yerə gedirsən. Hə, hə. İndidən bax, uzun bu bambılı-bambılı geyimləri yığışdır. Hə. Orada forma geyinəcəksən. Yəqin yaxşılığımı istəyirsən, hə, düzdür. Əlbəttə ki, fəlakət, mən sənin yaxşılığını istəyirəm. Həmişə yaxşılığını istəmişəm. Hə. Ora şilik məktəbidir. Hə. Bildin necə? Orada da, hə, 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 eşkən, elə şeylər olmaz. Olmaz, olmaz. Getdin, bəli, xeyir, baş üstə. Sağa, sola, bilirəm, onları öyrənmişəm. Aksaqqal, səndən bir söz sorsun, sən əskərlikdə olursan? Əlbəttə ki, olmuşam, fəlakət. Mən sovet vaxtı əskərlikdə olmuşam, başa düşdün, sovet vaxtı. Aksaqqal, bir söz sorsun, bu sən əskərlikdə niyə qaçmışdın ki? Hara qaçmışdım, başın fəlakət. Qaçmışdım, mən qaçmışdım, mən dəyək bilinəm qaçmışdım orada. Yox, yox, qaçım eləməmişəm, elə şeyləri bəşdən demə. Rast da o vaxtı Almanyada sıcbağın axırı idi. Keçdim Avropanı zarı gəzmək səhin idi, başa düşdün. Keçdim Avropa tərəfi, gəzim, görüm dünyada nə var, nə yox, neymişsən, qaydanda gördüm ki, bey, Sovet üzə dağılıb. O qaçmaq salmırdı, elə gəzə-gəzə getmişsən, qaçmaq salmırdı. Hə, başa düşdüm, başa düşdüm. Aksaqqa, bu ağacın altında niyə oturmuşsun? Gələ bir köldədə oturaq söhbət edək də. Bu da bezdim, ürəyim darıxırdı da. Fəlakət, bu ağacla bağlı mənim çox acı xatirələrim var. İlk dəfə sataşdığım qızın qardaşları məni bax bu ağacın altında nakazat edib. Burada? Bəli. Bağladılar məni bu ağaca. Aha, aha. Gəl, bəlacə, körəlirəm. Yox, nəyəsə niyə oturmuşuq da, gəl görün, nələr var sənə, mən dəyək. Nəyəsə, nə deyirəm, lazım deyil, görsən yaralı yerimdir, sax dirəkmə də. Sənə rəqsək, bilməliyəm də, bunlar sənə ağrıb, nə ağrımayıb da, bilməliyəm. Tüpürəm sənin sifətlə, bak ki, gedir sən get, cəhənnəmə get, başa düşür, sənə deyirəm, bu ağaç söhbət olmasın, mənə deyirsən, nə dinlə dördüm. Nəyə, nə rəqsək, o deyir, o yaşıl ağacın altı bizimdə, o söhbət, mən tüpürəm dəyək. Söhbət edirik, qaç bakalım orada. Sən nə deyirəm ki? Bilim də ağacın altında nə var sənə.